Abşeronda külli miqdarda narkotik maddə ələ keçirilib. Abşeron rayon polis idarəsinin əməkdaşları Saray qəsəbəsində xüsusi əməliyyat həyata keçiriblər. Daxil olmuş məlumata əsasən, Abşeron rayon Saray qəsəbə Şixali Qurbanov küçəsi ev 9 ünvanında vətəndaş 52 yaşlı Həsən Hüseynovun öz həyətində xüsusi agrotexniki qulluqla becərdiyi narkotik maddə olan çətənək yollarının olduğu müəyyən edilib. Əraziyə baxış keçirilib və 53 ədəd narkotik vasitə olan çətənək yolu kökündən çıxarılaraq zərərsizləşdirilib. Saxlanılan 52 yaşlı Həsən Hüseynov narkotik maddəni həm şəxsi istifadəsi, həm də satmaq niyyəti ilə becərdiyini etiraf edib. Faktla bağlı araşdırma aparılır. Biraz da ki, vəziyyətində bu pisidir, boğazında bu var. Bankimdə bu. Məcbur oldum. Peşmansan indi? Kim peşmansan? Aytaç Mürsəlova, Nizami Rəslov, Kamil Quliyev, Dünya TV.